اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم الحمد لله الذي جعل الحمد مفتاحا لذكره وسببا للمزيد من فضله ودليلا على آلائه وعظمته والصلاة والسلام على سيد المرسلين وخاتم النبيين مولانا أبي القاسم محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المنتجبين ولا سيما على سلالة النبوة وبقية العترة والصفة صاحب الزمان ومظهر الإيمان ومعلن أحكام القرآن اللهم نور بنوره كل ظلمة وهد بركنه كل بدعة واقسم به كل جبار وأخمد بسيفه كل نار وأذل بسلطانه كل سلطان آمين رب العالمين. Öten haftalarda bahsimiz bu yere geldi çattı. Bəzilər belə fikirləşirlər ki, şeytan insanın düşmənidir. Allah da bizim əllərimizi, qollarımızı bağlayıb, qoyub onun ixtiyarında. O nə bilsə eləsin, ya nə bilir eləyir. Belədir, şeytan ancaq vəsvəsə eləyə bilir. Vəsvəsədən başqa heç nə onun əlindən gəlmir. Lakin o ki mühümmüdür, budur ki, vəsvəsəsində üç dənə onun xasiyyəti var. Biri budur ki, hamıya ümidi var. Heç kimdən məyusdur. İkincisi budur ki, vəsvəsədə israr var idi. Əl çəkmir. Vəsvəsə eləyir. Gördü ki, gücü çatmadı, 5 dəqiqədən sonra bir də. Yenə də gücü çatmadı, məyus olmur. 5 dəqiqədən sonra yenə gəlir. Bu məsəli, deyəsən, demişəm, milçək kimindir? Necə milçək qonur? Əlünlə işarə edirsən, gedir, yenə də gəlir. Bir də eləyirsən, işarə əlü tərpədirsən, gedir, bir yana baxırsan, görürsən, yenə də gəldi. Yəni, əl çəkmir. Ümid var idi orada. Biri də budur ki, üç dənənin müxtəlif yollarla vəsvəs eləyir. Hamını eyni şəraitdə yox. Hərənin özünə görə yollar var, o yollarla varid olur və bu işlə məşğuldur. Bu ki, hamıya ümid bağlayır,
o mühüm müdi? Heç kimden məyusdur? Peygamberlerden de məyusdur. Bilir ki, həqiqi övliyalara bunun sültəsi yoxdur. Amma yenə də ümit bağlayır, deyir, məsələn, 100'dan heç olmasa 99'a getirərəm. Heç olmasa bir məkruhi qoymaram, məsələn, təvəccüh eləməsin. Heç olmasa bir müstəhəbbidən onun əlin saxlayaram. Yəni, ora qədər o ümit bağlayır. Əgər insan şeytandan elə bu dərsi öyrənsə, çox müvəffəqiyyət əldə eləyər. Bilə ki, insan gərək naümid olmaya həyatda. Ümidlə gedə qabağa, hər şeydə ümid lazımdır və ümiddir ki, insana müvəffəqiyyət verir. Hər halda, yəni ki, peyğəmbərlərdən İbrahim əzəmətdə peyğəmbərə ümid bağlayır. Düşür dalıcan, gedir, bəlkə onu saxladım. Nuh peyğəmbər o peyğəmbərlərdəndir ki, ölül əzmidir. Allah ona şəriət verib, Nuhun əzəməti var, izzəti var, Allah yanında cəlalı var, uzun ömür xidmət eləyib, amma ona da ümid bağlayır. Deyir, nəsə eləyərəm, heç olmasa. Peyğəmbərlərlə ki, görüşüb, peyğəmbərlərlə görüşəndə hamısında ümidlə görüşüb. 5 dənə söz deyib, 3 dənə söz deyib, ta in ki, heç olmasa 1% da olsa, onların iradəsində, onların ibadətində, onların xidmətində, onların mənəviyyətində zərrə qədər də olsa çalışıb ki, təsir qoysun. Yəni, vəsvəsəsində ümidin kəsməyib. Heç kimdən naümiddür və məyus olmur. O cümlədən Nuh Peyğəmbər ki, o əzəmətin sahibidir. Həzrəti Əbdüləzim bu hədisi bizə nəql eləyir. Əbdüləzim Həsəni hamı bilir, tanıyır. Tehranın yanında Reydə onun qəbri var. Şabdüləzim məşhurdir. 2 dənə imamın sahabəsidir. İmam Cəvad əleyhissalam və İmam Hadi əleyhissalam. Bu 2 imamın məhzərində olub, dərs öyrənib, dərs təhfil verib, zəhmət çəkib və bir insandır ki, əzəmətli bir insandır. Onun barəsində hədis var, deyirlər ki, hədis belədir, həzrət buyurdu, hər kəs Əbdüləzimi Reydə ziyarət eləsə, elə bil Kərbəlada İmam Hüseyn əleyhissalamı ziyarət eləyir. Onun barəsində belə bir hədis, bu az adamın barəsində bu cür söhbətlər ola bilər. Nəql eləyir, hədisi nəql eləyən Əbdüləzimdir. Deyir ki, İmam əleyhissalamdan nəql eləyir. Deyir, elə ki, Nuhun tufanı qutardı, Allah ki, əmr eləmişdi, Nuh özü və Nuhə iman gətirənlər hamısı otursunlar gəminin içində, Allahın bəlası nazil olacaq. Yağış gəldi, ta dağların üstünə qədər su çıxdı. Allahın əlində nə var ki? Bir balaca xod versə, yağışa aləmi dağıdar. Deyir, yağış gəldi, dağların başına can çıxdı, suun üzündə cəmi ləngər vırır, ta in ki, bəla qutardı. Hami cəmiyə minənlərdən başqa, hami boğuldu, öldü, insanın nəsli qutardı, cəmiyə minənlər qaldılar. Elə ki, yağış yatdı,
cəmi gəldi dayandı və oradan o minənlərin hamısı düşdülər yerə, şeytan gəldi Nuh əleyhissəlamın məhzərinə. Dedi ki, ya Nuh, sənin mənim boynumda haqqım var. Nuh baxdı, dedi, nə haqqım var mənim sənin boynunda? Mən bunu sevmirəm belə bir halı ki, mənim sənin boynunda haqqım ola. Yəni, sənə bir xidmət eləmişəm mən, belə çıxır da, yaxşılıq eləmişəm sənə. Mən nə yaxşılıq eləmişəm ki sənə? Dedi, yaxşılığım bu olub ki, o eblə insanlar ki, sən Allaha nifrin elədin onların barəsində, bəla gəldi və onlar hamısı qırıldılar, cəhənnəmə getdilər, mən onları bir-bir alladıb cəhənnəmə aparacaqdım. Sən bu işi gördün, indi mən hələ istirahətə məşğulam. Ta in ki, yeni insanlar gəlsin, onları alladım. Hələ bu barədə yazırlar, Nuh narahat oldu, neylədi? Onlar qalsın öz yerində, onlar başqa məclisin söhbətləridir. Dedi ki, indi ki, sənin mənim boynumda haqqın var, mən də istəyirəm öz haqqımı əda eləyəm. Necə əda eləyəsən? Dedi, mən bir-iki dənə söz sənə öyrədəcəyəm. Nuh qəbul eləmirdi. Nida gəldi ki, ya Nuh, qəbul elə. Qulaq as onun sözlərinə. Nuh qulaq asdı. Şeytanın nəsihətidir Həzrəti Nuhə. Üç dənə deyir, mən sənə söz öyrədim. Bu üç dənə sözə diqqət elə. Bu üç dənə söz mühümmüdür, öyrətdi. Nə deyirlər? Birincisi budur, dedi, təkəbbürdən özünü saxla. Təkəbbür insanı bədbəxt eləyər. Mən Adəmin bərabərində təkəbbür etdim, bu günə qaldım. Bu bir. Təkəbbür eləmə. Başı dik tutma. Təvazökarlıq elə. Allaha səcdə elə. İzzət təvazüdədir. Təkəbbür insanı yazıq eləyər. Bədbəxt eləyər. Yıxar insanı, məhv eləyər, aradan aparar. Bu bir. İkincisi budur, hirsidən özü saxla. Hirs nədir? Hirs o tamahdır ki, insanda olur. Görürsən, tamah eləyir, deyir, ondan özü saxla. Nümunə dedi. Dedi, əgər Adəmdə tamah olmasaydı, o ağaca əl uzatmazdı. Adəm o ağaca əl uzatdı, tamahın əsasında və nəticəsi bu oldu ki, bağdan, cənnətdən çıxartdılar. Bu iki. Üçüncüsü də budur ki, paxıllıqdan özü saxla. Paxıllıq insanı aparar, o dərəcəyə çıxadar ki, Adəmin balaların apardı, o dərəcəyə çıxartdı. Əgər Qabil adında oğlan öz Habil adında qardaşın öldürdü Adəm peyğəmbərin balaları, o paxıllığın əsasındaydı. O seçildi ki, Adəmin naibi ola, bu qardaş paxıllığından dözə bilmədi. Və nəticəsi bu oldu ki, qardaşın öldürdü, oldu qatil Allahın məhzərindən. Qovuldu və cəhənnəm əhli oldu. Bu üç dənə nəsihəti Həzrəti Nuhə dedi. Amma bunları ki deyir, bunları o məqsədilə demir ki, bunu hidayət etsin. O məqsədilə demir ki, bu sözləri Nuh cəmata öyrətsin. Üç dənə, dörd dənə, bəzən beş dənə hədisdə var, çatsoq bugün oxuyaruq. Söz öyrədir, düz söz.
onların içinde bir dene ayrı söz, bir dene batın sözü öğrede bile, onun beynine yeride bile. Bak bu cür değil. Şeytanın işi budur. Bizim əsrimiz belədir. Öz əsrimizdə də ki yaşayırıq, o da belədir. Bəzən görürsən, 5 dənə, 3 dənə söz danışırlar, onun içərisində ikisi yaxşıdır, üçü yaxşıdır, adamı inandırır. Onların içərisində 1 dənə, 2 dənə də, yəni aləmdə təbliğat belədir. Öz istədiyi sözlərdən insanın beyninə atırlar. Nuh barəsində belədir. Musa peyğəmbər hamı bilir ki Musa Kəlimullahdır. Allah Musa ilə danışır, Musanı Turə aparır, Musanı seçir peyğəmbər eləyir, Musaya o əzəməti verir ki Firona qələbə çalır. Musa ulul əzm peyğəmbərlərin biridir. İmam Sadık Aleyhisselam deyir, şeytan Musa'dan ümidin kesmişti. Yox, ona da ümit bağlamışdı. O əzəmətdə Musa Allah'ın peyğəmbəri, o möcüzələrin sahibi, amma onunla belə yenə də şeytan ondan ümidin kesməyib. İmam Sadık Aleyhisselam buyurur, şeytan gəldi Musanın məhzərinə. Musa nə haldaydı, ibadət elirdi, məşğuludu ibadətə. Bir mələkə, mələk şeytana dedi ki, sənin buna da ümidin var ki, dayanıb ibadət eləyir, münacat eləyir. Dedi, bəli, buna da ümidin var. O ümiddən ki, bunun babası Adəmə varım idi. Halbuki o cənnətin içində idi. Necə onu cənnətdən çıxartdım, buna da ümidim var ki, bunda da o təsiri qoya biləm və bunda da istədiyimi eləyə biləm. Yəni, özü bilirdi ki, nə iş görür. Həzrət buyurur, Musa peyğəmbər oturmuşdu. Şeytan gəldi, salam verdi. Musa baxdı, dedi, kimsən? Dedi, mən iblis, mən şeytan. Çox yaxşı buyur. Həzrət onu nifrinin elədi. O ki, lənət oxuyurlar. Lənətullah əli, ya əuz billah minəş şeytanir rəcim. Belə söhbətlərdən Həzrət ondan soruşdu, dedi, bir söz soruşuram səndən. O nə zamandır ki, o hansı günahdır ki, sən Adəmin balaları o günahlara məşğul olanda onlara müsəllət olursan, sültə tapırsan, ihatə eləyə bilirsən onlara, o hansı günahdır? Şeytan düzün dedi. Dedi, ucbudur. Ucbu. Ən pis günahlardan biridir. Ucbu nədir? Ucbudur ki, insan özün bəyənə, özündən xoşu gələ, özün tərif eləyə, öz nəzəriyyəsin bəyənə, öz ibadətin bəyənə. Buna deyirlər ucbu. Şeytan deyir, ən yaxşı variant ki mən eləyə bilirəm insanlara ihatə eləyəm, ucbudur. O yoluna mən günahların az sayır, ucbun mənası budur. İbadətin çox sayır. Görürsəm danışanda bəzi adam deyir, mən nə eləmişəm Allaha? Elhamdülillah, namazım yerində, orucum yerində. Day cənnət bə mənim deyir kimindi. Günahların az sayır, balaca sayır. Mən ne heç kimə hissad eləməmişəm. Elə bilir ki, məsələn, haba buyur, bu ucbudur. Bu pis haldır insanda yarana. İnsan həmişə gərək
günahlarından qorxa, həmişə yerək Allaha ümidin çox eləyə, amma cəhənnəmindən də qorxa, qəzəbindən də qorxa. Allahın rəhməti var, qəzəbi də var. Ondan sonra Musa aleyhisselama dedi ki, ya Musa, istirəm sənə bir neçə dənə nəsihət eləyəm. İstəyirsən, Musa qulaq astı. Dedi ki, bəli. Üç dənə də Musa aleyhisselama nəsihət eləyib. Yenə də deyirəm, bu nəsihətlərin içərisində istəyir öz dediyin də desin, amma Allahın peyğəmbərləri onları ayıra biliblər. O ki, bizə aiddi o hədisləri bizə deyiblər. Birincisi budur. Deyir, dedi ki, ya Musa, hər zaman bir naməhrəm qadınla bir otaqda oturdun, xəlvət otaqda oturdun, orada bil ki, üçüncüsü mənəm. Hər zaman gördün, bir xəlvət otaqda, bir naməhrəm qadınla oturubsan, danışırsan, bil ki, onun üçüncüsü mənəm orada. Oradan səni qoymaram salamat qutarasan. Vəsvəsəni başlayaram. Görürsən, vəsvəsən necə başlayır? Əvvəldə deyir ki, uzaqda, mən uzaqda söhbət eləyirik mən. Bəzən deyir ki, məsələn, sual soruşur, cavab verirəm. Bəzən deyir, məsələn, səhvləri var, Quran öyrənir, mən onlara Quran öyrədirdim, məsələn. İmam Sadiq əleyhissalam cinləndi, qəzəb elədi bir nəfərə. Dedi, eşitmişəm, sən bir naməhrəm xanıma Quran öyrədibsən. Sən naməhrəm arvada Quran öyrədibsən. Şeytan deyir, bil üçüncüsü mənəm. Orada səni boş bıraxmayacağım. Ta bildicimi eləyəm. İkincisi budur. Hər zaman Allahla əhd bağladın, söz verdin, onu tez yerinə yetir. Bağlaca yubadıbsan, mən qoymaram sən əhdüvə əməl eləyəsən. Əgər tez elədün, elədün. Əgər bağlaca yubatdın, bilçi dayı olmayacaq. O qədər vəsvəsə eləyəcəyəm, ta inki sən əhdüvə vəfa eləyə bilməyəsən. Əhd nədir, vəfa nədir, onlar qalsın soruya inşallah. Bu iki. Üçüncüsü budur. Əgər niyyətində tutubsan, kiməsə sədəqə verəsən, yubatma. Tez ol, apar ver. Bağlaca yubadıbsan, axırda qoymaram onu verəsən. O xədə fikri və söz gətirəcəyəm. O xədə sənin fikrində vəsvəsə yaradacaqam, axırda sən müvəffəq olmayacaqsan. Sən ki istədin sədəqə verəsən, bil sənin yanındayam mən. Qoymayacaqam onu eləyəsən. Onu apar, qutar. Çünki sədəqə insanı cəhənnəm otundan qutarır. Və şeytan onu istəmir. Bu nəsihətləri peyğəmbərlərə eləyir, ümid var idi onlarda. Ümid var idi ki, Musada təsir qoyacağım mən. Musa peyğəmbərə başqa bir vəxtdə dedi ki, mən sənə nəsihət eləyəcəyəm. Musa dedi, mən sənin nəsihəti istəmirəm. Cəbrəil gəldi, dedi, ya Musa, qulaq as. Getmə, dayan. Musa etina eləmədi. Düşdü yola, öz yolu ilə getdi. Dedi, istəmirəm sənin nəsihətlərini. Cəbrəil gəldi, dedi, qulaq as. Onun nəsihətləri var sənə, qulaq as. Başladı bir-bir nəsihətlərin deməyə. Nəsihətlərindən biri buyurdu, sədəqəni dedi ona da. Dedi, sədəqə ki istəyirsən, verəsən, onu yubatma. Çün sədəqənin azı da insanı həlakətdən qutarar. Dünya həlakətindən, ahirət həlakətindən. İkincisi, dedi, biqanə naməhrəm xanımla bir otaqda oturma, bir yerdə oturma, danışma.
yazışma. Eğer elədün, bil ki, mən öz işimi görəcəyəm. Üçüncüsü budur. Eğer qəzəbləndün, məni yaduva sal. Bil ki, hər insan ki qəzəbləndi, mən onun yanındayam. Qəzəb halında qərara gəlmə. Qəzəb halında özünə qərar qəbul eləmə. Qoy qəzəb keçsin, əsəb sistemləri normallaşsın, ondan sonra özünə qərar qəbul elə. Qəzəb ki elədin, onda mən sənin yanındayam. Dördüncüsü, hər zaman haramla üzləşdin, bil ki mən oradayam. Mən səni vadar eləyəcəyəm harama, məni yaduva sal. Beşincisi nədir? Beşincisi budur ki, ürəyində də, çox mühümmüdür, ürəyində də harama fikirləşmə. Haramı eləmirsən, o bir sözdür. Ürəyində də harama fikirləşmə. Çün hər zaman insanın fikri günahla məşğul oldu, özü yox. Hələ fikrində günah eləyir. Hələ günaha fikirləşir. Deyir, onda bil ki, hər zaman insanın ürəyi günaha fikirləşdi, mən axır o fikri ki eləyir, aparıb ona çatdıracağım. Fikir gəldi beynüvə, fikrüvə, günah gəldi, deyir, onları at beynindən. Saxladın, fikirləşdin, mən səni aparıb çıxardacağım ora. Bu beş, altıncısı da budur. İstədi altıncısını deyə, Cəbrəil gəldi, dedi, düzəl yola çıx get. Beşi bəsdi sənə. Altıncısı başqa sözdür. O, allatmaq istəyir. O ki, deyirəm o, üç dənə, dört dənə, beş dənə yaxşı söz deyir, onun içərisində birində öz istədiyin deyir. Yəni, şeytanın xasiyyəti budur. Həzrət hərəkət elədi Musa, şeytan orada ağladı, narahat oldu. Dedi, beş dənə sözü öyrətdim, günahların kökü o beş dənə dedi. Günahların kökü o beş dənə dedi. Qorxuram ki, onlara özü əməl eləyə heç başqalarına da deyə. Onda da mən heç kimi aldada bilmərəm. Yəni, əgər bir insan başa düşsə, bu beş dənə məsələyə diqqət eləsə, şeytana qalib olacaq, qələbə çalacaq. Əgər bu beş dənədən qəflət eləsə, o buna qələbə çalacaq. Şeytan insanı həmişə belə istəyir. Əlbəttə pərvərdigar aləm bizə yollar açıb, nuraniyyət yaradıb bizə ki, biz o yollarla ondan uzaqlaşaq. Biri onların xanım Fatimə-i Zəhradır. Pərvərdigar aləm. Bir iki kəlmə xanım Fatimə-i Zəhradan mən ad gətirirəm, çün əyyam-ı Fatimiyyədir, bu gecədə onun şəhadət axşamıdır, sabahları xanımın şəhid olan günüdür. Ona görə mən bir iki cümlə xanımın barəsində, əlbəttə məclislərimiz var, gecələr o öz yerində. Xanım Fatimə-i Zəhra mərhəmətdir. Kimə mərhəmətdir? Peyğəmbərə. Hədislərdə var, pərvərdigar aləm, xanım Fatimə-i Zəhrani mərhəmət eləyib Peyğəmbərə və ümmətə bəxş eləyib onu. Ümmətə rəhmət yolu qoyub, ümmətə nuraniyyət yolu qoyub. İndi onun fəzilətləri öz yerində min cümlə ki, bizim üçün mühümmüdür, biz eləyə bilərik, onları eləyək, onların vasitəsi ilə özümüzdə bir müvəffəqiyyət, nuraniyyət yaradaq, biri xanım Fatimə-i Zəhranın zikri və təsbihidir. Xanım Fatimə-i Zəhranın iki cür təsbihi var. Yəqin ki, bilirsiniz, dəfələrlə deyilib, mən yaduza salıram və
Bəzi cavan uşaqlar mümkündür eşitməyələr, onları da öyrənsələr yaxşıdır. O budur ki, biri budur, gecə yatanda o zikri deyəsən, biri də budur ki, namazdan sonra o zikri deyəsən. İkisini də Peyğəmbər öyrədib, xanım Fatimə Zəhraya. Və bu zikr hədiyyəti Peyğəmbərdən öz qızına. Peyğəmbər qızına hədiyyə eləyir. Zəhra getdi atasının yanına. Dedi ki, bu cür mən işim çoxdur, uşaq bir yandan, evin işi bir yandan. Mənə bir, əgər olsa bir xadimə verəsən, mənə kömək eləyə evlərin, evin işində. Getdi gördü atasının yanında qonaqlar var, qapıdan baxdı, qayıtdı gəldi. Qayıtdı gəldi, dayı heç nə demədi. Əli əleyhissalamla danışmışdı ki, mən nə üçün gedirəm atamın yanına. Əli boş qayıtdı gəldi. Sabahları Peyğəmbər gəldi, salam verdi, üç dəfə salam verdi, keçdi içəri, sözüm onlarda dör. Əsas məqsədim budur. Gəldi, dedi ki, dünən gəlmişdim mənim yanıma. Buna görə gəlmişdim. Əli əleyhissalam cavab verdi. Buna görə gəlmişdi. Peyğəmbər bir cümlə buyurdu. Buyurdu, əfələ o əllimukuma ma huvə xeyrun ləkuma minəl xadim. İstəyirsiniz ki, mən sizə bir söz öyrədim. O, siz üçün xadimdən və xadimədən yaxşıdır. İstəyirsiniz? Onlar dedi, istəyirik. Peyğəmbər öyrətdi. Dedi, bax, qızım, gecələr yatanda 33 dəfə Sübhanəllah, 33 dəfə Əlhəmdülillah, 34 dəfə Allahu Əkbər. Bu sənin zikrin. Əgər bu zikri deyə bildin, İmam-ı Sadiq əleyhissalam buyurur, mən ba tələ təsbihi Fatimə. Hər kəs bu üç dənə zikri, o sayınan ki dedim, ardıcı desə yatanda, kanə minə zakirinə Allahə kəsirən və zakirat. O ki, Quran bizə deyir, ya əyyuhəlləzina amənu, uzkuru zikrən kəsira, zikr eləyin Allahı, özdə kəsir, çox zikr eləyin. Həzrətdən soruşdular ki, zikri kəsir nədir? Çox zikr yəni nə? Yəni bir saat, yəni iki saat, üç saat, sutqanın hamısı, zikri kəsir nədir? Həzrət buyurur, hər kəs xanım Fatimə-i Zəhranın zikrin yatanda desə, Allah onu zikri kəsirin əhlindən qərar verər. O ayə əməl eləyib. Əlbəttə, bu zikrinə namazın zikrinin fərqin bildiz nədir? Namazda əvvəl 34 dənə Allahu Əkbərdir. Ondan sonra Əlhəmdülillah, ondan sonra Sübhanəllah, hərəsi 33 dəfə. Bunda əksinədir. Əvvəl Sübhanəllah 33 dəfə, ondan sonra Əlhəmdülillah 33 dəfə, ondan sonra Allahu Əkbər 34 dəfə. Bu tərtibinə deyilib. Bizim ixtiyarımız yoxdur biyan oyan eləyək. Tərpətdün yerin o hədisdəndir. Yəni, əgər bu zikrilərdə ki biz oxuyuruq, hər birisinin yerin zərrə qədər tərpətdün, o hədisdəndir, o oldu ayrı şey. Ona görə də namazınkında təkid budur. Üç dənə şərti var. Namazdan sonra ki təsbih deyirik, əlhəmdülillah hamımızda deyirik, onun üç dənə şərti var. Əgər üç dənə şərti olsa, faydası var bizə. 7-8 dənə mühüm faydası var. Amma əgər şərti düz ola. Şərti nədir? Bir şərti budur ki, üç dənə şərti var. Bir şərti budur ki, Əssəlamu aleykum və rəhmətullah və bərəkatuh dedin, səcdə eləsən eybi yoxdur. Ona icazə veriblər. Yerindən durmayasan,
Kıçığı uzatmayasan, o yan bir yana bakmayasan, durup telefona cevap vermeyesen, hiç ne? Esselamu aleykümü dedin, secde-i şükür eledin. Elemedin zikri başlayasan, ara vermeyesen, ara vermeden zikri başlayasan da, kurtarasan da, yarıda da durup telefona cevap versin, day o hadis budur, değişildi. O sevap ki yazıblar, o fark eləyəcək. Bu bir. İkinci şərti budur ki, elə ki zikri dedin qutardın, axırda Subhanallahdır. 33. Subhanallahı dedin, ondan sonra deyəsən, La ilahe illallah, estağfirullah Rabbi və etubu iləy. Bunu da ondan sonra deyəsən. Bu 3, 2, 4, necə? 2. Ha, bile bir cür bakırsa adam elə bilir ki. Üçüncüsü de budur ki, huzuri zehninen, kalbinen bunları deyəsən. Əlində zikri deyirsən, namaz kimin? Necə namazda gerek yadında olasan ki, mən hardayam? Necə namaz qılanda, İyyake na'budu deyəndə, biləsən ki, mən Allah'la danışıram? Dağda bağda olmayasan, bu zikri de o cürdür. Zikri deyəndə dəqiq, yadında olasan, özün yadından çıxmayasan, başqa şeylərə fikirləşməyəsən, elə ki bu zikriləri dedin, ha, bunlarda fayda var. Allah xanım Fatıma-i Zəhrani bizə verib, bu faydaları biz ondan götürək. Nə faydası var bu zikrin? Bir faydası budur ki, İmam Sadık Aleyhisselam buyurur, hər kəs namazdan sonra xanım Fatıma-i Zəhranın zikrin desə, hər bir rəkəti olur 1000 rəkət. Hər bir rəkət olur 1000 rəkət qədər fəzilət verilir ona. Bu bir. İkincisi budur, qiyamətin günündə əməllər qoyulur, tərəziyə çəkilir. Bunu bilirik, Quranda bizə deyir, Vəl-vəznu yəvmə izin əl-həqq, qiyamətdə əməllər çəkiləcək. Deyir, hər kəs bu zikri, xanım Fatımənin zikrin tərk etməsə, tərk eləməsə, həmişə desə, hədis belədir. Deyir, o 33 dəfə Sübhanəllah tərəzinin yarısını doldurur. 33 dəfə Əlhəmdülillah tərəzinin qalanını doldurur. O 34 dəfə Allahu Ekber yerinə göğün arasını doldurur. Biz elə bilirik ki, Allahın xəzinəsi qutaracaq. Yerinə göğün arasını doldurur. Ona görə də bəzən görürsən, adam var, Əssəlamu aleykum və rəhmətullah və bərəkatuh durdu getdi. Allah mələkələrinə deyir, bax ona, elə bil heç onun mənə ehtiyacı yoxdur. Namazı qutardı, durdu, qaçdı, getdi. Zikrin demədi, duaların eləmədi, məndən istəmədi, istə qoy verin. Niyə istəmirsən? Bu ikinci fayda. Üçüncü faydası budur. İmam Sadık Aleyhisselam deyir, biz balalarımızı öyrətmişük namaza. Bizim balalarımız namaz qılır. Ondan sonra deyir ki, həmi də nənəm Fatimənin zikrin də öyrətmişük. Həm namaz qılırlar, həm namazdan sonra o zikri deyirlər. Həzrət buyurur, o adamlara ki danışır. Deyir, fə innəhu ləm yəlzəmhu əbdun fə yaşqa. Hər kəs bunu, bu zikri demədi, xoşbəxt olmaz. Xoşbəxtçilik bundadır. Bədbəxt olar o insan özün əhl-i beytidən ayrı sala. İbadətə qatıb Allah onları. Bizlik döyür. Allah əhl-i beyti gətirib, bizim ibadətimizin içinə qarışdırıb onu. Ki biz onlardan ayrılmayaq. İndi biri özün gücünə ayırır, o başqa məsələdir. Biri qapını qıfırlayır, öz üzünə rəhmət qafısın, o öz işidir, özü bilər. Amma Allah qatıb onları, cürəbə-cürə qatıb, yeri budur. Dördüncüsü budur ki, hətta əgər
şəfa niyyətiylə oxusun o zikriləri, Allah xəstəliklərə, cismi xəstəliklərə də şəfa verər. Bir nəfər gəldi İmam Sadiq əleyhissalama, öz dərdindən şikayət elədi. Nə idi dərdi? Qulağı ağrıyırdı, başı ağrıyırdı, ürəyi ağrıyırdı. Onu ancaq ki öz dərdindən şikayət elədi. Həzrət ona dedi ki, əleykə bi təsbih Fatimə. Sənə öyrədirəm ki, nənəm Fatimənin zikrin yadından çıxartma. Hədislərdə var, deyir, o insan bir müddətdən sonra gəldi, özü dedi. Dedim, mən ona əməl elədim, hətta əzhəbə ənni ma kuntu əciduhu. O ağrılar, dərdilər ki, məndə vardı, onlardan nicat tapdım. Yəni, hətta insanın cisminə də, əgər niyyətinə, əgər hüzur qəlbinə, əgər o şərait ilə ki dedim, deyə bilsə, ondan sonra beşincisi budur ki, Allahın məğfirəti. Mən səbbəhə təsbihə Fatimə, Həzrət buyurur, hər kəs Fatimənin təsbihini desə, amma o şərtlər ilə, çünki hər şərtlər bu hədislərdə var, mən də onları əvvəldə dedim, keçirəm bunları. Qəfərəllahu ləh, deyir, Allah bağışlayar o insanı. Namaz qıldı, hər namaz, hər bir vacibi namazdan sonra, süb olsun, günorta, axşam, qəza namazı, hər vaxt vacibi namaz qutardı. O zikriləri dedin, deyir ki, qəfərəllahu ləh. Altıncısı hansıdır? Altıncısı da budur ki, Allah şeytanı uzaq eləyər. Xanım Fatimə-i Zəhranın zikrində bu xasiyyət var ki, şeytanı uzaq eləyər və Allahın rizayətin insanlara yaxın eləyər. Çünki Allahın rizayəti ilə şeytanın rizayəti bir-birinin ziddidir. Şeytan razı oldu, Allah razıdır. Şeytan razı qalmadı, Allah razıdır. Yəni, bunlar ikisi gecə ilə günüz kimindir. İmam-ı Baqir əleyhissalam buyurur, hər kəs xanım Fatimənin zikrin desə, sümməstəğfərə, istiğfarı da eləyə, la ilahe illallahı da deyə, Allah bağışlayar, ondan sonra Həzrət buyurur, vəhiyə miətun billisan, o dildə 100 dəfədir. Hamısı olur 100 dəfədə. Deyir, o dildə 100 dəfədir. Və əlfun fil mizan, amma qiyamətdə tərəziyə qoyanda 100 dənədir, 1000 dənədir. Və yətrudu şeytan, şeytanı uzaq eləyər və yurzi ər-rəhman, Allahı razı eləyər ki, pərverdigar-ı aləm, əvcəbəllahu ləhu əl-cənnə, hədisin axırında var, deyir, pərverdigar-ı aləm razı qalar, razı qalandan sonra da öz bəndələrinə cənnət mərhəmət eləyər. Allahumma inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl əzzil əcəllil əkrəm və bil Hüseyn ya Allah. Ya Allah, ya Allah, ya Allah. İlahi, əllərimizi naumid qaytərmə. İlahi, dualarımızı müstəcab elə. İlahi, hacətlərimizi rəvə elə. İlahi, aqibətimizi xətmə bixeyr elə. İlahi, ölənlərimizə rəhmət elə. Ölən günə kimin ruzi həlal mərhəmət elə. Xanım Fatimə-i Zəhranın nuraniyyətindən bizi ayırma. Qurandan əhl-i beytidən bizi ayrı salma. Pərverdigara bu əyyam-i Fatimiyyədə xanım Fatimənin əzadarlarına hər nə verəcəksən bizə də mərhəmət elə. Pərverdigara xəstələrə şəfa kəramət elə. Onları iki iltiması dua eləyiblər uzaqdan hamılarının hacətlərini rəva elə. Pərverdigara müsəlmanlara izzət kəramət elə. Pərverdigara xidmət eləyənləri mənsur elə, xiyanət eləyənləri zəlil elə,
İmam zamanımızın zuhurinde teacil ile halis olan selamlarımızı Hazretin mehzerine çattır ginan. Bizi o Hazretin askerlerinden karar ver. Bi hakkı Muhammedin ve alih ve bil fatihati ma'as salavat.